Salam uşaqlar. Bu gün sizə futzaldan bəzi texniki hərəkətləri göstərmək istəyirəm. Ümid edirəm ki, bundan faydalanasınız. Yəni əsas hissəyə keçməkdən öncə istəyirəm sizlə isim hərəkətləri göstərdim. Ondan sonra keçərik əsas hissəyə. Deməli, uşaqlar, isim hərəkətini başa vurduq. İstəyirəm sizə texniki hərəkəti göstərdim, yəni topun aparılması. Deməli, futzalda əsas şərtlərdən biri odur ki, oyuncu hər zaman topa nəzarəti itirməsin. Yəni, bu əsas məqamlardan biridir. Onun üçün topu gələ biz özümüzdən uzağı buraxmayaq. Hər anda top olmalıdır bizim nəzarətimizdə. İndi birinci hərəkəti sizə göstərdim, uşaqlar. Yəni, biz bu hərəkəti ayağımızın altı ilə aparırıq. Həm sağ ayaqla, həm sol ayaqla. Yəni, növbəti hərəkəti də göstərdim sizə. Burada biz gördüyünüz kimi yəni, topa nəzarəti itirmirik. Yəni, əsas şərtlərdən odur ki, başımız da aşağı olmasın topu aparan zaman. Biz meydançanı görməliyik. Yəni, oyun zamanı görməliyik ki, bizim komanda yoldaşlarımız harada dayanıblar. Yəni, topa baxmaqla biz meydançanı görmürük. Onun üçün həm topa nəzarət eləməliyik, həm də ki, meydançanı görməliyik. Növbəti hərəkətimiz yenə də topa nəzarəti itirməmək üçün. Yəni, əsas bizə hissiyyat lazım, top hissiyyatı. Mən sizə görsədim. Burada iki ayaq iştirak edir. Yəni gördüyünüz kimi burada həm sol ayaqdan istifadə elədik, həm sağ ayaqdan istifadə elədik. Yenə də topa nəzarəti çalışdıq itirməyək. Oyun zamanı təbii ki, qabağımızda rəqib olur. İndi o rəqibi keçməkdən də biz həmişə fintlərdən istifadə edirik. İndi sizə bir-iki dənə fint göstərmək istəyirəm. Rəqibi alladıb keçməkdən ötürü. Fintlərdən biri, əgər top bizdədirsə, nəzarətimizdədirsə, rəqib bizdən öndədir. Onu keçməkdən ötürü biz alladıcı hərəkətdən istifadə eləməliyik. Məsəl üçün, indi sağ ayağımızı aparırıq topun üstündən, sol ayaqla keçirik sol tərəfə. Yəni, əgər rəqib bizim sol tərəfimiz bağlayıbsa, həmən şeyi biz başqa ayaqla istifadə edirik. Sol ayağı aparıq topun üstünə, sağ ayaqla aparıq sağ tərəfə. Yəni, bu ilə də biz istəyirik rəqibi alladaraq keçək. Həmən hərəkəti iki ayaqla da, yəni topun üstündən yəni bir ayaq aparıq, iki ayağı da apara bilərik. Yəni, bu vəziyyətdə yenə də apardıq. Bu da alladıcı hərəkətdir, yəni rəqibi çaşdırmaqdan ötürü. Bunları tez-tez eləmək lazımdır ki, biz ayağımız öyrəşsin, həm fintləri öyrəşə bilək, həm də ki, rəqibi keçmək üçün ən yaxşı vasitədir. Uşaqlar, mən sizə bir hərəkəti göstərmək istəyirəm. Məsəl üçün, hücumu qurmaqdan ötürü, vaxt itirməməkdən ötürü, yəni hücumu qurmaq. Yəni, top məndə olarkən, mən öz komanda yoldaşıma ötürmə verirəm.
Deməli, o tür məni mənə qaytarır və mən saxlamadan topu atıram önümə və hücuma qoşuluram. Diqqətlə baxın, ötürmə getdi komanda yoldaşıma. Pas alıram, saxlamadan çıxıram önə. Yəni, həmən şeyi mən digər cinaha da eləyə bilərəm. Diqqətli olun. Getdim hücuma. Yəni, mən topu saxlamadan, vaxt itirmədən hücuma yol axtarıram. Yəni, mən burada nə isə görsətdim. Yəni, topu sağ ayaqla qəbul edib, elə sağla da atdım önümə. Yəni, bu da başqa cürə də istifadə eləmək bu hərəkətdən. Deməli, ötürmə gələn zaman sol ayağıma gəlir, mən sol ayağımla atıram qabağa və keçirəm önə. Yəni, eyni şeyi mən, məsəl üçün, sağ ayaqla da eləyə bilərəm, sol tərəfə atacaqam topu. Atdım və solla getdim önə. Yəni, uşaqlar, buna diqqətlə yanaşmaq lazımdır. Yəni, bu hərəkətləri eləyərkən, təbii ki, həmişə önə baxmalıdır. Yəni, topa baxmaq olmaz, çünki biz meydançanı görməliyik. İndi mən sizə bərpa edici hərəkətləri göstərəcəm. Bütün bu hərəkətlərdən sonra bərpa edici hərəkətlər. Təşəkkür edirəm sizə uşaqlar. Bizim məşqimiz bununla da bitdi. Ümid edirəm ki, bu məşqlərdən siz faydalanasınız. Evdə qalın, sağlam qalın. Çox sağ olun.